Fəxrəddin Cəfərovdan İlqar Həsənov. Kərəm Həsənovun əmisi oğludur İlqar Həsənov. Buna necə də göz yumurlar. Dəmir qapını çıxardaraq İlqar Həsənovla Fəxrəddin Cəfərov bunları məhv etdilər. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Qazi Qurban Məmmədov deyir ki, Sovet dövründə ehtiyat taxıl anbarı olan bu yer İlqar Həsənov kənd icra nümayəndəsi işlədiyi vaxtlarda Fəxrəddin Cəfərov adlı şəxslə əlbir olaraq talan edilib. İndi isə ərazi yararsız vəziyyətə salınaraq bəzi məmurlar tərəfindən satılır. Daha ətraflı video müraciətdə. Cəlilabad rayon Günəşli kəndi Sovet dövründə arpa anbarı olub, yəni taxıl anbarı olub, ehtiyatı olan taxıl anbarımız. Və İlqar Həsənovun kənd icra nümayəndəsi işləyən vaxtında sökülüb talan olunub və Fəxrəddin Cəfərovla birlikdə birləşiblər. Bu taxıl dediyimiz, saxladığımız anbar çox yararsız vəziyyətdə, hətta ki içi zibri zibirli. Mən indi onların yanından gəlirdim. Dedim, bəs niyə bu bizim taxıl ehtiyatda olan taxılımızın ambarı, Sovet vaxtından dikilmiş ambar. İçinə baxın, zirinə, zibilinə, sən Allah. Baxın da görün Cəlilabadda, Cəlilabad rayonu Günəşli kəndində necə də acınacaqlı vəziyyət. Bax, Zibilxana, burada yaşayış da var. Yaşayış mastivinin qabağıdır. Al-hazırda gördüyüz bu yaşayış mastivi. Buna necə də göz yumurlar. Qapıları dəmir qapıyıb. Dəmir qapını çıxardaraq İlqar Həsənovla Fəxrəddin Cəfərov bunları məhv etdilər. Nəinki buranı, nəinki tarixi abidələrimizi. Bunlar nə eləmək istəyir? Bu barədə nə eləmək istəyirlər, nə qarmaq istəyirlər? Gördüyünüz kimi yaşayış mastivinin qabağıdır bura. Yaşayış mastividir. Bura hal-hazırda. Yaşayış mastivinin qabağında zibilli, ifunət hissi adamın başını çərtlədir. Gördüyünüz kimi burandı. Bilmədim hansı səbəbə görə uçurtdular. Bunun içində dən aparatları var idi. Dən aparatlarını götürərək, sataraq nə edirlərsə bilmədi. Fəxrəddin Cəfərovdan İlqar Həsənov. Kərəm Həsənovun əmisi oğludur İlqar Həsənov. Buranı uçurdaraq bunun bütün dəmirin, taxtasın, maxtasın hamısın. İçində taxıl bunun üyüldürən yer var idi burada. Aparatlar var idi. İndi gördüyünüz kimi də neçə özürlü zibildidir. Buradakı yaşayış mastividir. Yaşayış mastivinin qabağına zibilxana. Bir şərtlə Cəlilabad rayon Günəşli kəndində öz başınaçılıq baş alıb gedir. Dövlət əhəmiyyətli bir obyekt olub bura. Kətçinin bütün taxıl ehtiyatı olub burada. Sadəcə olaraq indi bəzi məmurlar sataraq məhv etdilər buralığı. Sataraq buralığı məhv etdilər. Hansı səbəblə satdılar, hansı keynə satdılar, nə edirlər buranın dəmirin, dümürün, qapsın, bacasın. Nə bilim, burada çox şey də var. İndi gördüyüz, zibilxanadır, bax. Görürsünüz, ay cəmat, ay millət. Hörmətli Ali Başqamanda. Baxın da, baxın, bu Cəlilabad haqqında böyük bir tədbir gördürün də. Gördürün də bu Mansur Məmmədov bolyanı verib bunlara söküb talan edirlər də. Sökürlər əməllə başı talan edir. Gördüyüz kimi. Mansur Məmmədov əmir edir oradan, Fəxrəddin Cəfərov və 2020-ci ildə İlqar Həsənov işləyirdi. İlqar Həsənovun vaxtında sökülüb, dağılıb bura, al-hazırda. Nə də bərpa eləmirlər, nə də ki, zibilxanada kəndin o başından da gəlib bura zibil atırlar, bu başından da gəlib bura zibil atırlar. Bunlara nətər göz yumaq biz. Necə yaşasın biz uşaq? Uşaq xəstəlik tapar da burada.